Azərbaycan prezidenti ailəsinə məxsus olan Nexsel Holdingin 2019-cu ildə satın aldığı Vodafone Ukrayna Rusiyanın xeyrinə casusluq edir. Belə bir məlumatı Azad Söz kanalına Vodafone Ukrayna operatorunda çalışan mənbə bildirib. Biz əvvəlki videomuzda Nexsel Holdingin Azərbaycan prezidenti İlham Əliyevin ailəsinə məxsus olduğu barədə məlumatları bölüşmüşdük. Bu nəhəng holding Azərbaycanla yanaşı Ukrayna, Türkiyə, Qazaxstan, Böyük Britaniya, Bangladeş, ABŞ və s. ölkələrdə fəaliyyət göstərərək 25 milyondan çox müştəriyə sahibdir və 10 mindən çox işçisi var. Holdingi Baylar Əyibovun himayəsində Nəsib Həsənovun adına rəsmiləşdiriblər. Holding 2019-cu ildə Ukraynanın ikinci böyük operatoru olan Vodafone Ukraynanı, Rusiya operatoru MTS-dən 734 milyon dollara satın alıblar. 2019-cu ilin may ayında Volodimir Zelenski-nin Ukrayna-da prezident seçilməsindən sonra ölkədə Rusiyaya bağlı şirkətlərin çıxarılması prosesi başlayır və MTS Vodafone Ukrayna-nı sözdə Rusiyaya bağlı olmasa da özdə bağlı olan Əliyev ailəsinə satır. Məlumatda deyilir ki, Vodafone Ukrayna Ukraynada Rusiyaya əhəmiyyətli dövlət vəzifələrini və iş adamlarının danışıqlarını baza məlumatlarını Rusiya xüsusi xidmət orqanlarına bağlı qurumlara bildirir. Hətta şirkətə bağlı bir ofisdə bu işlə bağlı xüsusi çalışanlar var. Bildirilir ki, hətta illərdir Əliyev ailəsinə bağlı Kapitalbank və sair şirkətlərdə çalışmış hüquqşinas Əmin Kərimov Vodafone Ukrayna da gedən bu qaranlıq işlər üzbatından 2021-ci ilin fevral ayında Nexol MMC-də baş hüquq direktorluğu və Vodafone Ukrayna-nın direktorlar şurasının üzvlüyündən istifa verir. Qeyd edək ki, Nexol Holding-in Azərbaycan prezident ailəsinə məxsus olması ilə bağlı təqdim etdiyim Azərbaycan və ingilis dilli videodan sonra bu məlumatların yayılmaması üçün Nexol Holding-in baş hüquq şünası Toğrul Əhmədov Palaz boyda yazı və saxta əsaslandırma ilə YouTube-a müraciət etmiş və videoları sildirməyə çalışmışdır. Lakin bacarmamışdır. Mən və ya Azad Söz kanalı prezident ailəsi ilə bağlı apardığımız araşdırmalarla əlaqədar istənilən məhkəmə çəkişməsində iştirak etməyə hazırlıq. Əslində elə mənə də bu lazımdır. Əliyevlərin adlarının beynalaxaq məhkəmələrdə hallanması. Buyurun, Nexo, Gilan, Paşa Holding və Azərbaycan prezident ailəsinə məxsus olduğunu aşkarət çıxaracağımız digər holdinglər. Gəlin məhkəmə meydanına. Yox, amma siz məhkəmələrdə sivil qaydada çəkişməyə hazır deyilsiniz. Sizin bildiyiniz iş ancaq döyməkdir, öldürməkdir, şərrləyib həbs etdirməkdir. Hansı ki Mənə də öldürməyə çalışırsınız. Ölməyin boynunuzda ağır yük olacaq. Maltalı jurnalist Dəfnə Qaliziyanın suqəsdindən də ağır yük olacaq. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.